Dekabrın 17-sində Buxarestdə Azərbaycan Respublikası, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişin imzalanması mərasimi ilə bağlı plenar iclas keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev plenar iclasda iştirak edib. Rumıniya Prezidenti Klaus Johannes, Prezident İlham Əliyevi, Avropa Komissiyasının Prezidenti xanım Ursula von der Leyen, Gürcüstanın başnaziri İrakli Qaribaşvilini və Macaristanın başnaziri Viktor Orbanı qarşıladı. Plenar iclası açan Rumıniya Prezidenti Klaus Johannes qonaqları salamladı və çıxış etdi. Dörd tərəfli sazişin əhəmiyyətindən danışan Rumıniya Prezidenti bildirdi ki, bu sənəd qeyd olunan ölkələr arasında bir sıra mühüm sahələrdə uzun müddətli əməkdaşlıq üçün təməl yaradır. Həmçinin perspektivdə hələ görülməli işlərin çox olduğunu qeyd edən Rumıniya Prezidenti dedi. Növbəti mərhələdə sualtı elektrik enerji xətti boyunca rəqəmsal xətti çəkməyi hədəfə alırıq. Dəniz nəqliyyat əlaqələrinin bizim Konstantadakı limanımızdan Gürcüstan istiqamətində genişlənməsi nəzərdə tutulur. Bu səylər Azərbaycanla və sonra Mərkəzi Asiya ilə bağlılığı artıracaq. Potensialımızdan yararlanmaq və dayanıqlığı artırmaq üçün qarşıda bizi çoxlu işlər gözləyir. A lot of work ahead of us to tap the potential and increase our resilience. Avropa Komissiyasının Prezidenti Ursula von der Leyen isə qeyd etdi ki, bu saziş Avropa İttifaqını Cənubi Qafqazdakı tərəfdaşlarına daha da yaxınlaşdıracaq və regionlarımıza təmiz enerjiyə keçidə nail olmağa kömək edəcək. Ursula von der Leyen sözü gedən sənəddə bərpa olunan enerjiyə geniş diqqət ayrılmasından məmnunluğunu ifadə edərək dedi. Bərpa olunan enerji mənbələrinin artmaqda olan payını inteqrasiya etmək üçün bizə güclü elektrik enerji interkonnektorları lazımdır. Məhz buna görə Rumıniya, Gürcüstan və Azərbaycan arasından keçən Qara dənizdən çəkiləcək elektrik xətt olduqca vacibdir. Mən sadəcə onu deyə bilərəm ki, bu çox iddialı bir layihədir. Bu layihə bizi həm rəqəmsal kommunikasiya, həm də enerji üçün Qara dənizin hər iki tərəfindən, həmçinin Xəzər dənizi regionu ilə bağlayacaq. Bərpa olunan enerji mənbələrindən elektrik enerjisini Rumıniyaya və Macaristan üzərindən Avropa İttifaqına gətirməklə bu layihə bizə təchizatın təhlükəsizliyini gücləndirməyə kömək edəcək. Sonra dövlətimizin başçısı iclasda çıxış etdi. Dear colleagues, ladies and gentlemen, first of all I'd like to Hörmətli həmkarlar, xanımlar və cənablar. İlk öncə, mən bu cür mühüm tədbirə dəvət etdiyinə və ev sahibliyinə görə Prezident Yohannesə təşəkkürümü bildirmək istəyirəm. Bugün imzalanacaq yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişin icrası Avropanın enerji təhlükəsinə verəcəyimiz ümumi tövbə olacaqdır. Bu saziş yaşıl enerji dəhlizinin yaradılması istiqamətində atılan mühüm addımdır. Mən Avropa Komissiyasının sədri xanım Ursula von der Leyen-ə enerji təhlükəsizliyi və şaxələndirilməsi layihələrində Azərbaycana verdiyi davamlı dəstəyinə görə xüsusi minnətdarlığımı vurğulamaq istərdim. Bu ilin iyulunda xanım von der Leyen-in Azərbaycana səfəri zamanı biz Azərbaycan ilə Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunu imzaladıq və biz həmin sənədin icrasına artıq başlamışıq. Ötən il Azərbaycanın Avropa İttifaqı bazarına təbii qaz ifracı 8,2 milyard kubmetr təşkil etmişdir. Bu il 11,3 milyard kubmetrdir. Növbəti il onun həcmi ən azı 11,6 milyard kubmetr olacaq. Gələn il Azərbaycandan ixrac olunacaq təbii qazın ümumi həcmi təxminən 24 milyard kubmetr olacaq. Müqayisə üçün 2021-ci ildə o 19 milyard kubmetr təşkil edirdi. Dünən Dövlət Neft Şirkəti və Romqaz 2023-cü ilin yanvarın 1-dən Azərbaycandan Rumıniyaya qazın təchizatı barədə müqavilə imzaladılar. Beləliklə, Azərbaycan özünün qaz təchizatının coğrafiyasını Avropa bazarına qədər genişləndirir. Bu, hamı üçün uduşlu vəziyyətdir. Çünki Avropaya öz enerji təhlükəsinin qorunması üçün qaz lazımdır, Azərbaycanın isə özünün nəhəng enerji resursları üçün etibarlı bazara ehtiyacı var. Bugün biz Avropaya digər enerji körpüsünü salmağa başlayırıq. Ölkəmiz Avropanın mühüm elektrik enerjisi, əsasən yaşıl enerji təchizatçısına çevrilməyi planlaşdırır.
Azərbaycanın bərpa olunan enerji potensialına gəldikdə, quruda külək və günəş enerjisinin həcmi 27 gigavattdan çoxdur. Xəzər dənizinin Azərbaycan sektorunda isə külək enerjisi 157 gigavatt təşkil edir. Ölkəmizin strateji investorlarının biri ilə biz 2027-ci ilə qədər 3 gigavat külək və 1 gigavat günəş enerjisini istehsal etməyi planlaşdırırıq. Onların 80%-i ixrac olunacaq. 2037-ci ilə qədər biz ən azı 6 gigavatlıq əlavə gücləri yaratmağı planlaşdırırıq. Beləliklə, yalnız təkcə bir qlobal enerji şirkəti Azərbaycanda 10 gigavat yaşıl enerjinin istehsalına yatırımlar etməyi planlaşdırır. İki gün əvvəl Azərbaycanın Energetika Nazirliyi digər qlobal enerji şirkəti ilə çərçivə sazişini imzalayıb. Həmin şirkət Azərbaycanda 12 gigavata qədər külək və günəş enerjisinin istehsalına sərmayə qoymağı planlaşdırır. Beləliklə, Azərbaycan ixracının birinci mərhələsində ən azı 3 gigavatlıq əlavə ötürmə gücü yaradılacaqdır. Məqsədlərimizə nail olmaq üçün biz effektiv sürətdə çalışmalıyıq. Azərbaycan, Gürcüstan, Macaristan, Rumıniya, Avropa İttifaqı ilə sıx əməkdaşlıq və əlaqələndirmə şəraitində bir komanda kimi işləməlidirlər. Mən hamımıza uğurlar arzulayıram. Sağ olun. I wish all of us success. Thank you. Thank you very much, President Aliyev, for your words, but Çıxışınız üçün çox sağ olun, Prezident Əliyev. Eyni zamanda yanaşmanız üçün də təşəkkür edirəm. Hesab edirəm ki, bu düzgün yanaşmadır. Mən çox nikbinəm ki, bu dəfə iqtisadiyyatlarımızın yaşıl iqtisadiyyata keçid etməsini bizə söyləmək imkanını verən belə bir komandamız var. Sonra çıxış edən Macaristanın baş naziri Viktor Orban, hazırki şəraitdə liderlərin ölkələrinin iqtisadi və enerji təhlükəsizliyini təmin etməli olduqlarını vurguladı. Hökumət başçısı bütün bunların hər yolunun bərpa olunan enerji mənbələrinin müəyyənləşdirilməsindən və onların Avropaya nəqlindən ibarət olduğunu vurgulayaraq dedi. Avropa Komissiyasının müdrikliyinə görə biz Azərbaycana çoxlu diqqət yetirdik. Onunla əməkdaşlığımızı inkişaf etdirdik və Azərbaycanın və Prezident Əliyevin həmişə Avropa İttifaqı ilə əməkdaşlığa açıq olması təqdirə layiqdir. Mən özüm də bir il ərzində Avropa İttifaqının həmişə Azərbaycana etibarlı tərəfdaş kimi etibar edə biləcəyinin şahidi olmuşam. Azərbaycara mindig számíthat az Európai Unió. Tisztelettel köszönjük. Bugün enerji sahəsində Macaristan adından bu sazişi imzalaya bildiyimiz üçün biz Azərbaycandakı, Gürcüstandakı və Rumıniyadakı dostlarımıza və Avropa Komissiyasının prezidentinə minnətdarıq. Gürcüstanın baş naziri İrakli Qaribaşvili hazırki geosiyasi çağırışlar fonunda enerji təhlükəsizliyi sahəsindəki aktual məsələlərin həlli baxımından şaxələndirmənin vacibliyinə diqqət çəkdi. Baş nazir vurğuladı ki, Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristan arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişi imzalamaqla ölkələrimiz yaşıl enerji sahəsində sıx əməkdaşlıq etməyə hazır olduqlarını təsdiqlədi. Rumıniyanın baş naziri Nicolae Ionel Ciuke dünyada baş verən hazırki böhran şəraitində həmrəylik nümayiş etdirməyin və ehtiyatları bir ara gətirməyin vacibliyini qeyd etdi. Baş nazir strateji tərəfdaşlıq haqqında sazişi enerji sahəsində uzun müddətli qarşılıqlı əməkdaşlığın gücləndirilməsi istiqamətində mühüm addım kimi dəyərləndirərək dedi. Mən 2023-cü ilin əvvəlindən başlayaraq Azərbaycan qazının Rumıniyaya çatdırılması ilə bağlı razılığa gəlinməsi istiqamətində irəliləyişi alqışlamaq istəyirəm. Bu çox gözəl xəbərdir, çünki Rumıniyanın enerji təhlükəsizliyi nəzərindən əlavə bir müdafiəsi olacaqdır. Bir tərəfdən Azərbaycan Respublikası və Gürcüstan Respublikası arasında, digər tərəfdən isə Avropa arasında yaşıl enerji ticarətinin inkişafını nəzərə alaraq, bərpa olan enerjinin generasiyası üzrə mövcud potensialdan faydalanmaq bugün heç vaxt olmadığı kimi mühüm əhəmiyyət kəsb edir. Çıxışlardan sonra yekun iclas keçirildi.